həmin banklar heç də məni yox. Həm Milli Bankı aldadıb, həm vergini aldadıb, həm dövləti aldadıb, həm də xalqı aldadıb. Kanalımıza müraciət edən Rəhman Əhmədov deyir ki, Access Bankın və Yapı Kredi Bankın ona qarşı saxta iddiaları olduğunu və bank tərəfindən təhdid olunduğunu bildirir. O deyir ki, Access Bank ona artıq ödədiyi vəsaitə saxta kredit hesablayaraq borc yazıb. Daha sonra o banklar tərəfindən məhkəməyə verilərək işinə hüquqi olmayan hakimlər tərəfindən baxılıb. Şikayətçi aidiyyatı qurumlara səslənərək onun məsələsinə baxılmasını və hüquqi qiymət verilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən bir neçə dəfə Access Bankla bağlı və Yap Kredi Bankla bağlı dövlət kanallarına və YouTube kanallarına şikayətimi bildirmişdim və hər iki bankın mənə qarşı saxta qaldırdığı iddialar və Access Bank tərəfindən isə mənə qarşı törədilmiş cinayət əməllərindən və sifarişli zənglərlə hələ qurduqlarından danışmışdı. Hər iki bankın iddiasının mənə aidiyyəti yoxdur. Ümumiyyətlə, hər iki bankın deməli, iddia ərzəsində güya ki, təqdim etdikləri sübutlar kimi sənədlərin heç birisi, ümumiyyətlə, iş materiallarında mövcud deyildir. Mən bu barədə bir neçə dəfə şikayətlərimi də qeyd etmişəm. Ümumiyyətlə, bu məhkəmənin mənə aidiyyəti olmamasını demişəm. Access Bank tərəfindən mənə sifarişli zənglərlə hədə qorxunun gəlinməsini demişəm. Hörmətli izləyicilər, hər iki bankla bağlı əlimdə yetərli qədər sənədlərim var. Hər iki bankla bağlı Ədliyyə Nazirliyinin ekspertizasından son rəyi var ki, hansındakı rəy bildiriblər borcumun olmaması ilə bağlı və Access Bankın mənim şəxsi hesabımda belə deyim ki, ödənilən artıq pullara saxta kreditlər rəsimləşdirib belə deyək ki, çəkməsi ilə bağlı hər bir sənədlərim var, hər bir sübutlarım var. Mən bu barədə çox geniş bir şəkildə danışacağım inşallah və sizdən də xahişim budur ki, bəyənəsiniz, paylaşasınız ki, çünki qoy aidiyyəti üzrə qurumların rəhbərləri bilsinlər. Çünki bəzi aidiyyəti üzrə qurumlar var ki, bəzi dövlət qurumları var ki, onların rəhbərlərinin belə heç işçilərindən xəbəri yoxdur. Mən bunların hamısını bütün geniş şəkildə danışacağım. Bu iki bankın ümumiyyətlə mənə qarşı törətdiyi saxta əməllərindən nəinki təkcə məni, hətta mən sübut edəcəm ki, həmin banklar təkcə məni yox, həm Milli Bankı aldadıb, həm vergini aldadıb, həm dövləti aldadıb, həm də xalqı aldadıb. Hörmətli izləyicilər, mən buna tam əminliklə deyirəm, bütün sübutlarım var, bütün əlimdə sənədlərim var. Mən dəfələrlə qeyd etmişdim ki, yenə deyirəm, bu hər iki bankın iddiasının ümumiyyətlə məhkəmənin mənə heç bir aidiyyəti yoxdur. Hörmətli izləyicilər, hörmətli aidiyyəti və qurumlar, nəhayət ki, Bakı Apellyasiya Məhkəməsində bir işlə bağlı, yəni Yaxdır Bankın işi ilə bağlı həm mənim iddiam olub, yəni Nəsim Rayon Məhkəməsində qismən mənim şikayət ərzəm təmin edilib. Mən yenə də orada şikayətçi olmuşam. Həmçinin Yap Kredi Bank şikayətçi olub. Deməli, Yap Kredi Bankla da 2006-cı ildən bəri davam edən Access Bankla eyni predimentdə demək olar ki, işli hörmətli izləyicilər. Yap Kredi Bankın işi ilə bağlı Bakı Apellyasiya Məhkəməsində Məmməd Məmmədovun icraatında olan iş, Məmməd Məmmədovun sədrliyi ilə keçirilən məhkəmə iclasında 24-5 ay 2021-ci ildə belə bir qərara gəlindi ki, hüquqi olmayan hakimlər tərəfindən işə baxılıb, ümumiyyətlə sahibkarlıqla bağlı olan mübahisələrə rayon məhkəmələrinin baxmağa heç bir ixtiyarı yoxdur, heç bir əsası yoxdur. Onun üçün də deməli, Bakı Apellyasiya Məhkəməsi belə bir qərara gəldi ki, deməli, hüquqi olmayan hakimlər tərəfindən baxılıb və işin Komissiya Məhkəməsinə göndərilməsi ilə bağlı qərardat qəbul edibdir. Həmin qərarları mən, hörmətli izləyicilər, deməli,
Access Bank'la bağlı olan məsələmizin bir hissəsi yenidən Ali Məhkəmədə baxılmalıdır və bir hissəsi isə baxılıb. Həmin baxılmış hissəsi ilə, yekunlaşmış hissəsi ilə bağlı, deməli mən Bakı Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsinə şikayətimi bildirmişəm və həmin şikayətə Apellyasiya Məhkəməsinin, Bakı Apellyasiya Məhkəməsinin 24.5. ay 2021-ci ildə Məmməd Məmmədov sədrliyi tərəfindən qərara alınmış, deməli qərarda da mən təqdim etmişəm ki, eyni predmetdə olan işdir və Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsindən xahişim budur ki, həmin işi icraata götürsünlər və yenidən Komersiya Məhkəməsində baxılması üçün qərar qəbul etsinlər. Hörmətli izləyicilər, mən bu barədə geniş bir şəkildə danışacağam. Hətta bankın sifarişli zəngləri barəsində, əmlaq komitələri barəsində, notariuslar barəsində və Milli Bank və Maliyyə Bazarlarına Nəzarət Palatası barəsində geniş bir şəkildə danışılacaqdır. Hələ ki, bu qədər, çox sağ olun.